İnsanları maraqlandıran məsələlərdən biri də iyunun 1-indən sonra hansı məhdudiyyətlərin ləğv edilməsidir. Bu barədə Səhiyyə Nazirliyinin İctimai Səhiyyə və İstihadatlar Mərkəzinin mütəxəssisi Vəfa Ağayev açıqlama verib. Stat. Bu haqqda əvvəlcədən danışmaq çətindir. Çünki iyun ayına 2 həftəlik müddət qalır. Biz əvvəlki təcrübədə 1 və ya 2 həftə ərzində ölkədə koronavirus mənzərəsinin dəyişməsinin şahid olmuşuq. Bu həftə əvvəlcədən nə isə demək çox çətindir. Təkcə bizim ölkədə deyil, bütün dünyada koronavirusdan müəyyən qədər qurtulmaq üçün əhalinin 70 faizi vaksin olunmalıdır. Bizim də hədəfimiz budur ki, əhalinin 70 faizi avqust ayına qədər vaksinasiya olunsun. Statın sonu.